Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugün mən sizə ətli buğlama bişirəcəm. Ətli buğlamanı bişirmək üçün 3 ədəd soğanımız. Soğanımız nə qədər bol olsa, yeməyimiz o qədər də dadlı olur. 3 ədəd soğanımız, gördüyünüz kimi. 2 ədəd yeri kökümüz, 1 ədəd acı biberimiz, 3 ədəd acı biberimiz, 2 ədəd şirin biberimiz, 2 ədəd pomidorumuz, 3 ədəd də, 4 ədəd də böyük kartofumuz var. Burada bu da 4 ədəd də böyük kartofumuz var. Olmazsa olmazlarımızdan olan sarı kökümüz, duzumuz, istodumuz və hilimiz var. İndi isə mən sizə əti kəhrin yığılmasını da göstereyim. Artıq mən ətimi qoymuşam və gördüyünüz kimi qara pis suyu var və pis suyunu atacağım. Və yeməyimi bişirməyə başlayacaq. Əzizləklər, artıq mən gördüyünüz kimi ətimi yudum, təmizlədim, pis suyunu çıxartdım. İndi isə buğlamamızı bişirməyə başlayaq. Əvvəlcə ətimizi birinci aşağıda, alt hissədə ətimizi qoyaq. Alt hissədə ətimizi yudub və ətimizin üzərinə duzumuzu, bir çay qaşığı duzumuzu, istodumuz çox olduğuna görə, uzun istodumuz, mən qaşığın ucunda döşəcəm istoddan, az istifadə edəcəm, biraz istoddayıq təmizi və üzərinə də sarı kök, yarım çay qaşığın yarısı qədər sarı kök əlavə edirik və daha sonra sıra ilə əvvəlcə soğanlarını doğrayacaq. Əvvəlcə soğanlarını doğrayacaq, üzərinə əlavə edəcək. Soğanlarını doğramağa başlayacaq. Əziz izləyicilərim, artıq mən soğanlarımı doğradım, gördüyünüz kimi. İndi isə qazanımı əlavə edəcəm. Qazanımı da artıq əlavə etdim. Gördüyünüz kimi. Baxın, qazanımı əlavə etdim. İndi isə kartoflarımı doğrayacaq. Kartofun doğrama qaydasını mən sizə göstereyim. Mən bir kartofu iki yerə bölmüşəm. Gördüyünüz kimi və əgər çox belə topmuş kartofdursa görürsünüz. Belə əlimizlə biraz da yağı bölürük. Və daha sonra belə balaca-balaca doğramağa başlayırıq. Gördüyünüz kimi. Gördünüz. Mən bir hissəsini belə doğradım, bir hissəsində xüsusi kartof doğrayanım var mənim. Onunla doğrayacağım. Kartof doğrayanımla doğrayacağım bir hissəsində və göstərim həm də mən sizə bunu. Yəqin ki, oradan görsənim. Böldüyü iki yer görürüz və üç yerə də bir görürük. Əsasən kartoflar belə bəzəkli formada özümüz üçün yox. Qonaq üçün istifadə edirik. Artıq gördüyünüz kimi bir səs bəzəklidir, görsünüz. Özünə çeviriyonda bəzəkli görsənim. Bir səsi bəzəklidir, bir səsi isə gördüyünüz kimi bəzəksizdir. Yəni bəzəkli etmək üçün qonaq falan gələndə edim belə bəzəkli, bəşək görsənsin deyə. Əziz izləyicilərim, artıq mən soğanlarımın üzərinə doğradığım kartofla əlavə edəcəm. Əlavə edəcəm. Gördüyünüz üçün əlavə etdim kartoflarımı da. Bir qazan içərisində də sizə göstərim. İndi isə sarımsaqlarımı və
2-3 dənə toxuyacam. Əziz izləyicilərim, artıq gördüyünüz kimi yer kökümü və sarımsağımı da doğradım. 2 diş sarımsağım var idi. İndi isə biberlərimi, 2 ədəd şirin biberim var, 2 ədəd də acı biberim var, bunları doğrayacağım və üzərindən də pomidorumu doğrayacağım. Əzizləyicilərim, artıq gördüyünüz kimi şirin və acı biberlərimi doğramışım, qazanı əlavə edəcəm. Hər tərəfinə səpərək qazanı əlavə edirik. Və artıq qaldı pomidorlarımız. Pomidorlarımızı da doğrayacağım və qazan əlavə edəcəm. Əzizləyicilərim, pomidorlarımı da qazan əlavə edirəm. Doğramışam və əlavə edirəm qazanma. Və artıq göstərim. Nə gözəldir. Üzərinə biraz istiot əlavə edəcəm. Olmazsa olmazlarla olan duzumu əlavə edəcəm. Bir çay qaşığı. Və sarı kökümü əlavə edəcəm. Və birimi də əlavə edeyim. Yarım çay qaşığı əlavə edəcəm. İndi isə qazın üzərinə qoyacağım. Əziz izləyicilərim, mən bunu qeyd etdim ki, ətimin yanında mənim quyruğumda var idi. Çox az miqdarda, 250 qram atım ətim idisə, haradasa onun 100 qrama yaxını quyruğu idi. Nəzərinizə çatdırım. Yəni, əlavə də 250 qram əlavə də quyruq, yəni 100 qram dökə bilərsiniz. Evdə necə ətimiz varsa, yəni necə siz onu istifadə edəcəksinizsə, elə də çox da biraz ət dökə bilərsiniz, xoşlayırsınız da. Mən yəni belə istifadə elədim, dəyərləndirdim. 100 qram yağda üzərinə əlavə etdim və adından da gördüyü kimi buğlama, yəni öz buğumda bişəcəkdir. Pomidorun suyu çıxacaq və öz buğumda bişəcəkdir. Qazanın ağzını artıq örtdüm və qazının altını yandırıb qanfoda qoyaraq. Əvvəlcə qanfoda qoyuruq birinci. Əvvəlcə qanfoda qoyuruq və qanfoda qoyduqdan sonra biraz qaynamağa başlayanda altını bankoda qoyub öz buğumda bişiririk. Yarım saat yeməyimiz hazırdır. Əziz izləyicilərim, artıq gördüyünüz kimi buğlamanın bir səsi hazırdır, buğlamam əslində. Amma bir səsi bu qazandı, bir səsini sizə biz üçün qoşqaba yığdım sizə göstərmək üçün. Qazanı da göstərmək istədim ki, yəni boşqabı görüb sonra niyə bu az oldu deməsin əziz izləyicilərim. İzlədiyiniz üçün təşəkkürümü bildirirəm. İndi mən sizə servis formasını göstərəcəm. Baxın, əziz izləyicilər, çox gözəl alınıb. Qazında da göstərdim sizə və servis formasını da göstərdim. Görürsünüz, superdir. Çox da dadlı alınıb, bişib. Çox superdir. Hər kəsə xoş olsun. Məni izləməyi, abunə olmaq və bəyənməyi unutmayın. Əziz izləyicilər, abunə olub bəyənməyiniz mənim üçün çox önəmlidir. Sizlərə yeni-yeni yeməklər, yeni yəni ideyalarla qarşınıza çıxacaq. Hər kəsə xoş olsun. Şiriniyyat da bişirəcəm. Biraz soyuğa doğru getdikcə şiriniyyat da edəcəm. Yəni bundan narahat olmayın. Şiriniyyat istəyən əzizləyicilərim var. Edəcəm. Çox istəyir, onun üçün etmirəm. Amma edəcəm. Xoş olsun.